Bərdə rayonunun Məmmədi kəndində canavarlar fərdi təsərrüfata hücum edib. Kənd sakini Allah Verdiyev Ziyad səhər tezdən qoyun damına girərkən dəhşətli mənzərənin şahidi olub. Hadisə ilə bağlı kənd sakini Ziyad Allah Verdiyev bildirib ki, son vaxtlar canavarların kəndlilərin təsərrüfatlarına hücumları intensiv hal almağa başlayıb. Kənd sakinləri canavarlarla mübarizə aparmağın elə də asan olmadığını deyirlər. Hadisə yerinə Baytarlıq Nəzarəti Xidmətinin Bərdə rayon Baytarlıq İdarəsinin əməkdaşları cəlb olunub. Ölmüş heyvanlar basdırılıb, yaralı heyvanlara isə vaksin vurulub. Birgə gəldi həmən kəndə. Burada Baytarlıq Nəzarəti altında baxdı ki, üç baş heyvan ölübdü, onu apardı kənddən uzaq yerdə basdırılıb, yandırılıb basdırıldı. 7 baş heyvanda Baytarlıq nəzarət altında gündəlik Baytarlıq yardım olunur. Yerdə qalan gündəlik yaralı. Gündəlik heyvanlara gündəlik Baytarlıq nəzarət altındadır. Hal-hazırda yenə müalicə. Yaralıların vəziyyəti necədir? Yaralıların vəziyyəti yaxşı da var, elə bir qənaət bəxş edir yaralıların vəziyyəti. Məmmədov Məmmədqulu. Baytar Baytar Tərkişdirəm. Allah verdiyev Teyyub. Hansı kənd? Məmətli kəndindən. Ziran nümayəndələrinin içisi. Siz, burada canavarlar tez-tez olur, yəni görükür, gözləyir. Meşə zolağına yaxın olduğu üçün mütəmadi olaraq kənd həyətləri, həyətdə olan heyvanlar canavar hücumuna məruz qalır. Yəni tez-tez olur bu hadisə? Mütəmadi olaraq. Və nə edirsiniz belə olanlar? Canavarlar qırmızı kitabda olduğu üçün biz onlara qarşı heç bir tədbir görülmürük. Yaxşı olardı ki, əhali heç olmasa öz heyvanlarını sığorta elətdirsin. Sığorta olunarsa, demək olar ki, biraz köməklik olunur. Yəni, neçə dənə qoyunumda tələb edirdi canavar? 24 sentyabrda bizə icra nümayəndəliyindən məlumat verildi ki, Allah verdi Ziyadın həyətində olan, həyətin sahəsində olan 30 başa yaxın heyvana canavarlar hücum edib. Biz təcili bura gəldik, nümayəndəlik olaraq biz baxdıq və təcili rayon baytarlıq həkiminə müraciət elədik. Az keçməyərək. Mən Allah verdi, Elmir Əvəzoğlu. Yəni, sənətər oldu. Bəli. Sənətər oldu, sənətər oldu. Hadisə gecə işini yarısı, tər durduq üçün yanlışın qoyunlarımızda danavarlar hüzum eləyib. Anam durdu, qapını açdı. Yəni, qardaşım da ələldi, mən də birinci qrup ələm. Xahiş edirəm ki, nədir? Bura kəs səbətliyinə zəng elədi, dedik ki, belə-belə həmən dəqiqədə baytarlıq xidmətini döydü bura. Neçə qoyun tələf oldu, neçə qoyun yaralandı? Üç qoyun tələf oldu, yəni tələf olduların ikisini apardı, bir də elə burada öldü, getdi, 3-4 dənə aldı belə. Gedisi də 8-də yaralı hal-hazırda. Yəni onlar da dirilən deyil. Yəni Kimə müraciət elədiniz dərhal? Dərhal şəxs səviyyətində müraciət elədiniz, sağ olsun, o da bizə eşitdilər. Həmən dəqiqədə baytarlıq xəbər verdi, gəldi tədbirlərini gördülər. Hələ də o da tədbirlər davam edir. Nə qədər ziyan dəyir sizə? Harada, ümumi harada nə valla? İndi bax. Dörd heyvan, dörd heyvan orada 7-8-də də yaralı. Al-hazırda onlar da elə pis vəziyyətlər. Yəni, baytarlıq xidməti sağ olsun, gəlib eşidir. Hə, yəni şeylidir. Hamısı burada tez-tez olur canavar hücumu. Bəli, bəli. Xahiş edirəm ki, vəqədə orqanları gəlsin, yəni tədbir görsün. Bu canavarlar kəndə aparır. Bu da qırmızı kitabdadır. Yəni kitabda ləğv eləyə bilmirlər. Yəni xahiş edirəm ki, gəlsinlər kömək eləsinlər. Yəni. Baytarlıq şey nədir? Sığortada deyirlər ki, malını sığortalamır. Bunun nə qədər şey var başı? Bir dənə mal 40 manat, 50 manat. Neçə olsa sizə yaxşı olar? Bəli. Neçə olsa sizə yaxşı olar? Ən aşağısı bir 10 manat, 7-8 manat böyük mal olsa, bir 2-3 manat da şey qoyun olsa, sığorta eləyək, problem deyil. Aslamiyan deyil. Allah verdi, vermir, əvvəz olun. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV.